Bizim ev musiqi ocağı hesab olunurdu Bakıda. Babamdan, atam, əmim. Necə olmuş olsa bu çalğılar biz gecə gündüz evdəyik, qulağımız alırdı bu çalğıları. Mən atam evdə olmayanda getirdim, tarı çalırdım. Gəlirdi, acıqlanırdı mənə, kim deyib bu tara? Sənətkarın yaradıcılıq aləmini, bu yaradıcılığın bədii dəyərini daha dərindən duymaq, təlqin etdiyi bəşəri hisslərlə bütün varlığınla aşılanmaq üçün o sənətkarın mənsub olduğu xalqın xarakterinə, milli ənənələrinə, qəlb dünyasına gərək azdan çoxdan bələd olasın. O xalqın, o torpağın həyatına elə bələddikdən sonra həmin yaradıcı dühanın qiyməti nəzərdə 1-10 qat artır. Burası da var ki, onlar bəşəriyyətin mənəvi yükünün daşıyıcıları olduqlarından, yalnız təmsil etdikləri yurdun deyil, minlərin, milyonların doğmalarına çevrilirlər. Belə sevimli olmaq şərəfinə çatmış görkəmli sənətkarımız Bəhram Mansurovla xalqımız qanuni olaraq fəxr edir. Bəhram Mansurov haqqında çox danışmaq olar. Bu da təbiidir, çünki son 20-25 il ərzində Azərbaycanda Azərbaycan xalq professional mədəniyyətini, Azərbaycan xalq profesional musiqisini onun qədər nə bilən vardı, nə də ifa edən vardı. Hətta biz bəstəkarlarda həmişə Azərbaycan xalq musiqisinə müraciət eləyəndə köməyi Bəhram müəllimdən gözləyirdi. Yəqin ki, çoxlarınız bilirsiniz, məşhur bəstəkarımız Fikrət Əmirov öz yaradıcılığında Bəhram Mansurovla çox dərin əlaqə saxlayırdı. Fikrət Əmirovun haqqında çoxlu monoqrafiyalar, kitablar çıxır. Çıxıb və çıxacaq. Hansı kitabı açsaz, orada mütləq Fikrət Əmirovla Bəhram Mansurovun şəkilinə rast gələrsiniz. Bəhram Mansurovun yaradıcılıq fəaliyyəti geniş, çox tərəfli və müxtəlif idi. Onun haqqında çox yazılıb, yazılacaq da, danışılacaq da. Bu da təbiidir. Çünki Bəhram özü musiqi ailədəndir. Bəhramın atası da gözəl tarzandır. Əmsi Mirzə Mansur Mansurov, o da gözəl tarzandır. Və şəxsən mən Mirzə Mansur Mansurovla müəyyən vaxt, bir müəyyən müddət işləmişik. Zakir Bağırovla birlikdə ondan ilk dəfə onun çalmağından muğamları yazmışıq. Mirzə Mansurun oğlu Ənvərdə gözəl tarçalandı. Sonra da bu nəsil gəlir, belə yaxşı gəlir ki, indi Eldar Mansurov da Bəhramın oğlu bizim gənc bəstəkarlarımızın arasında istedadlı bəstəkardır. Mən Bəhram Mansurovun fəaliyyətinin bir sahəsindən danışmaq istərdim. O da ona görə ki, mən Bəstəkarlar İttifaqının katibi olaraq bu hadisədə, bu işdə həm iştirak eləmişəm, həm də şahid olmuşam. UNESCO-nun xadimləri Bakıya gəlib, Bəhram Mansurovun da çalğısını yazmaq istəyirlər. Onlar əsas etibarən Azərbaycan xalq profesional musiqisini yaxşı bilən axtarırdılar və əlbəttə ki, Bəhram Mansurovdan başqa bir ifaçı bu işi görə bilməzdi, onun öhdəsindən gələ bilməzdi.
Onlar Bəhram Mansurovu Bakıda, Tbilisi'də, sonra Moskva şəhərlərində çox lente yazıb. Sonra o lentləri Paris'də vallara köçürdüb. O valları bütün ölkələrə göndərirdilər və bütün ölkələrin, bütün xalqların musiqi fonlarında o vallar var. Bəhram Mansurov Azərbaycan xalq musiqisini ürəkdən sevən, ona böyük hürmət edən və hətta deyərdim ki, keşiyində bir əskər kimi inamla dayanmış sənətkarlarımızdandır. Tarzan Bəhrəmin əsl mənada öz mizrabı, öz sarısını və özünə məxsus olan güclü biləyi vardır. Mən dəfələrlə onun məlahətli çalğısından, xanəndələrimizi ustalıqla müşayiət etdiyindən xeyli ləzzət almışam. Yeri gəlmişkən demək istəyirəm ki, Bəhrəmin bir xüsusiyyəti də var ki, onu Respublikamızın başqa tarzanlarından ayırd etmək çox çətin deyil. Çünki onun öz üslubu, daha doğrusu öz sənət mənliyi vardır. Bax, elə buna görə də Bəhrəmin çalğısını biz hamımız alqışlayırıq. Tarzanlarımızın içərisində Bəhrəmin sənət cığırına mən çoxdan xüsusi hörmət bəsləyirəm. Və onun muğam sənətimiz, xüsusən gənc müğənnilərimizin yetişməsi və inkişafı üçün çəkdiyi zəhmətini yüksək qiymətləndirirəm. Bəhrəm Mansurov özündən qocaman, xalq ustadlarımız Qurban Primov, Seyid Şuşinski, Xan Şuşinski və başqa sənətkarlarımızla birlikdə xalqımızın muğam sənətini bəzəyir. Dəhanından çıxan sözlərin eyin hər biri bir deyək bir səda nədəndir sözümə cavab verməmək həm cəmal gizli bir söz sərməmək Dördüncü kursda olanda çayırgah muğamını oxudum. Bu da kadınların içərisində. Buna elə muğamdır ki, bunu kişilər oxuyub. Mən çayırgah muğamını oxumuşdum və radioda verdilər. Radioya nə qədər zənglər olur, onları deməyəcəyəm ki, bilmirlər kişi də oxuyan, oğlan da oxuyan. Qız da oxuyan, məktublar məktub dalayacaq, belə bir-birini dalayacaq. Bir gün Şəmsi müəllim eşidər mənim səsimi radiodan. Bizim böyük rejissorumuz, böyük sənətkarımız Şəmsi Bədəlbəyli. Seyid müəllimə deyər ki, o sənin tələbəndir, çağırıq oxuyan. Ay, gəlsən, onu sən gətirib gələsən opera teatrına. Mütləq onu gətir, gəl. Onda da Şəmsi müəllim operanın direktoru idi. Mən bilmirdim, mən ora gedəndən sonra bilmişəm. Seyid müəllim də demiş ki, qoq qutarsın, qutaran kimi gətirib gələcək. Mən demək, 61-ci ildə birbaşa mənim əlimdən tutar, elə bir ki, uşaq əlindən tutan kimi gedək operaya. Dedim, ay Allah, mənim operada nə işim var? Yox, gedək, gedək operaya. Getdim operaya, girdim içəri, demək, girdik bir yerdə Seyid müəllimlə. Gördüm, oturub Şəmsi müəllim, dik durdu ayağa.
Mən özüm üçün böyük bir hörmət hesab elədim ki, mən cavan qız, tələbə, mənim üçün bu da onun böyüklüyü. İndi-indi hiss eləyirəm. Hə. Sonra deyəsən orada Niyazi də vardı. Mən onu dəqiq bilməm, ancaq mənə elə gəlir ki, Niyazi də orada idi. Hə, girdik, qızım, otur. Mən səni işitmişəm, sənin çağırgavı çox xoşuma gəlib, belədir, belə. Əfrasiyyəbə də demişəm, Əfrasiyyəb də gələcək, belə. Gəl, gəlsənə bir oxuyasam, bir də gördüm, Bəhram müəllim girdi içəri, əlində tar. İnanırsan ki, Bəhram müəllimin əlində tarı görəndə çalandı. Mən Bəhram müəllimin haqqında çox eşitmişdim ki, Bəhram belə çalandı, Bəhram belə ikinci onun kimi çalan ola bilməz. Dedim, vay, mən indi bu böyük adamlar üçün, kimlər üçün çalan? Şövkətlər üçün, bülbüllər üçün, rəşidlər üçün çalan bir adamı. Mən bunu necə oxuyacağım, necə? Dedi, qızım, muğamın bir yolu var. Muğamatın bir yolu var. Hissələr çalınacaq, necə oxumasan özü yitirmə. Hə, mən də dayandım, dedi, keçmirəm bu tərəfə. Hələ dayanmışam Seyid müəllimin yanında. Bəhram müəllim də bu tərəfdə. Bəhram müəllim mənə ürək-dirək, qızım, mən özüm səninlə məşğul olacağım. Gör, sən üçün elə çalacağım ki, necə oxuyacaqsan. Çaldı, inanırsınız ki, ha? Onun barmaqları, tarın, o simlərinə dəyəndə elə bil mənim ürəyimin tellərinə dəydi. Mən elə bildim ki, indiyə qədər heç oxumamışam. Elə ürəkləndim ki, çağırgahı oxuyuram, o deyir, qızım deyən, mən deyirəm, yox, oxuyuram, gedirəm. Elə çalır, elə bil ki, 100 ildir Bəhram müəllim mənim üçün çalıbdır. Belə oxuddururdu. Dedim, ay Allah, bu Bəhram müəllimin tarının içində görürsən, bunun simləri qızıldandı, bəlkə belə səs çıxartır. Bəlkə bunun içində insan girib, belə insan elə bil ki, səslər çıxır ki, insan səsi. İnsanın, oxuyanın səsinə kömək eləyən elə bil ki, nəsə ayrıca bunda simlər var. Doğrudan mən indi özümü tərifləmək olmasın. O qədər həyatda insanlar özlərini tərifləyirlər ki, mən valla olan şeyləri də deyəndə deyirəm, tərif çıxar birdən. Oxudum, qoymadılar məni Mənsuriyyəni. Mənsuriyyənin hələ yuxarısına çıxmışdım indi bu Bəsənin gər yeri, Həsar yeri, müharibə. Bu, gedirəm. Deydi, qızım, dayan, belə elədi. İkisi də əllərini qaldırdılar, dayan, sən əsl Leylisən. İldə mən teatra gəldim, məni dəvət elədilər. Bəhram Mənsurov buna çox məşq elədi, onun köməyi çox olub bizlərə. Və onun tarı elə bil, rəhmətli qurbandan sonra teatr üçün yaranmışdı, o muğam operalar üçün yaranmışdı. Çox bir yerdə olmuşu, böyük sənətkardı. O gənclərə çox böyük köməkliləri, onun böyük gənclər üçün də haqqı var, əməyi var. Bizim hamımıza onun köməyi dəyibdir. O, özünün öz bir yolu var idi. Mən hər dəfə səhnəyə çıxanda inan ki, o olmasa bəlkə də oxuya bilməzdim. O, oxumağın, o opera sənətinin
opera muğamlarının sirrini elə bilirdi ki, elə çalırdı ki, elə adam bir də gördün ki, özünün asılımıra sənin oxumağın yaxşı alınıb, yaxşı oxuyursan. Böyük şərti var. Ona görə də mən ona məşə rəhmət oxuyuram. Bəhram Mənsurov lazımlı sənətkar idi və indi də elə lazımdır, o örnəkdir. Çünki o sənətkarlar nəsilindəndir, o böyük bir seçilə nəsilindəndir. Gördüm ayal kurşid üstün Yarım kalmadı Hayat hey Bir yerde durmak kararım kalmadı Ya aşk içiren Bize ancak kura mahsud ettin Şükrü kim maksud ettin İntizarım kalmadı Bəhram Mansurovla tanışdığım 1945-ci ildə Mirzə Mansurgildə olub. Mirzə Mansur İçəri şəhərdə yaşayırdı və eyni zamanda Bəhramın əmisi idi, böyük ustadıdır, böyük tarçalanıdır. Mən də İçəri şəhərdə olurdum, 14-15 yaşım vardı. Gəlib gedirdim Mirzə Mansurgilə, Mirzə Mansurdan mən tar öyrənirdim, muğam öyrənirdim. Bu momentdə Bəhram gəlib gedirdi. Nəinki Bəhram gəlib gedirdi, Seyid gəlib gedirdi, Qurban Pirimov gəlib gedirdi, Hacı Mamedov. Bütün nə qədər o vaxtın gözəl çalanları, ifaçıları vardısa, hamısı Mirzə Mansurgilə gidib gəlirdi. Və eyni zamanda da orada da mübahisələr zatlar oldu muğam barəsində. Ki, filan muğamda filan yer var, filan ad var, filan şeylər var. O vaxtı onlardan tanışılmışam. Sonra belə oldu ki, Doğrudan da ikimiz də, həm mən, həm də Bəhram məhəbbətimizi saldıq bir-birimizə. Yenə də bundan başladı ata-oğulluq eləməyə. Məsələn, mən Bəhramın evində bir şənlik olanda, uşaqlarının ad günü olanda həmişə məni çağırardı ki, Sərvər, gəl otur, darçal. Gəlib görürdüm orada kimlər var, Seyş Yunusudur, Qurban Pirimovdur, Yavar Kələddəridir, Sara Qədimovadır, Şövkətdir, Əhli Həsənovadır. O vaxtın, yenə də deyirəm, təkrar edirəm, gözəl müğənniləri, böyük çalanları. Şənlik eləyərdi ondan sonra. Bəhram özü belə elə şey, məsafə yaradırdı ki, hamımıza xoş olsun. Elə danışırdı, elə gülürdü ki, şey olsun. Bir dəfə bir qırağız kimi həşiyyə çıxın. Bəhram çox, dediyi üçün, həddindən artıq çörək verən adamıdır. Elə gün olmazdı ki, onun stolunun başında hamı oturmasın. İstəyir çalanlar, istəyir toyçular gələnlər, istəyir kim olursa olsun, onun evinə girən kimi o saat stolu açırdı. Bir günləri Qurban əmi ilə, Allah rəhmət eləsin, girdim qoluna bunu yavaş-yavaş, dedim, Qurban əmi, hara gedirsə, dedi, gedirəm Bəhram girə, işim var Bəhramına.
Qolundan tutdum, onu çıxartdım 5-ci mərtəbəyə, oturduq. Bəhram o saat tez gəldi, stolusunu düzəltdi, elədi. Qəşək yedi içdi ayıma. Bəhram qohnuya keçəndə, qurbanım Allah rəhmət eləsin, mənə qayıdı ki, əşi, qardaş oğlu, bəri dur, qulağı bəri ver. Dedim, qurbanım, buyur, nə deyirsən? Dedi, əşi, valla bu kimin başı xarabdır. Dedim, niyə? Əşi dedi, bu qədər çörək vermək olar, bu qədər insanlara çörək vermək olar. Dedim, ay qurban abi, çörək verir də, biz deyik, iş görmür ki, şirinlik eləyir də, bu da bunun ürəyinin açıqlığı, qəlbinin təmizliyi. Bax, Bəhram bu cür kişiydi. Sonra opera barəsində, opera barəsində bütün bizimki nağadakı oxuyanlarımız var, tutmuş Bakir Haşimovdan, tutmuş ondan sırasına, Qulasyarovdan, Nəzakətdən, Rubabədən, nə bilim kimdən, Əbülfətdən, Saradan, hamısının operaya gəlməsinin səbəbi Bəhramdır. Gözəl insan, gözəl sənətkar, gözəl ailə başçısı idi, Allah onu rəhmət eləsin. Mənim onun haqqında yadımda çox hadisələr onunla olduğum vaxtlarda qalıb. Bunlardan mən birini istəyirəm, bugün yada salım. Mən cavan bir oğlan idim, Asif Zeynallı adına musiqi texnikumunda dövlət intihamı verirdim. Rəhmətlik komissiyanın sədri idi. Deməli, mən orta mahur oxuyurdum. Məni axıra qədər qoymadı ki, mən mahuru axıra qədər oxuyum. Orada komissiyanın üzvlərinə dedi ki, əşi, niyə bu oğlanı incidirsiniz, bu elə hazır xanəndədir. Rəhmətlik sənətə qiymət verən, xanəndəyə qiymət verən, özü də gözəl insan idi. Onun, mən onunla bir yerdə, deməli, konsertlərdə çıxışlarım olub. Onun köməkliyi ilə, rəhmətliyin köməkliyi ilə mən plastinka yazmışam.
İlk dəfə plastinkanı mən onun ansambulundan, onun köməkliyinə yazmışam. Demək olardı ki, cavan oxuyanlara, cavan xanəndələrə o. Əksəriyyətinə mən deyərdim ki, o əl tutub, kömək edib, onlara düzgün yol göstərib. Bəhrəm müəllim haqqında çox danışmaq olar. Ancaq mən bir onu deyə bilərəm ki, Allah onun qəbrini nurla doldursun, Allah onu rəhmət eləsin. Bizim sənət aləmində o cür gözəl insanlar, düzdür, sənətkarlarımız çoxdur, gözəl sənətkarlarımız çoxdur. Bəhrəm həm yaxşı sənətkar idi, həm də ki, yaxşı insan idi. Mən deyərdim ki, belə insanlarımız bizim gedənlərimizə Allah rəhmət eləsin, o qalanlarımız mən istərdim ki, heç olmasa Bəhrəm kimi də olmasalar, heç olmasa bir az da olsa onunla xoşar olsunlar. Çünki Bəhrəm müəllim çörək verən bir insan idi, gözəl sənətkar idi. Allah ona rəhmət eləsin, qəbri nurla dolsun. Bəhrəmin haqqında valla danışdıqca qurtarmaz. Çünki mən onu belə desəm ki, 40-cı ildən, 39-cu ildən tanıyıram. Təsəvvür edin ki, 39-40-cı ildən sonra mənim xatirəmdə Bəhrəmin sənəti, Bəhrəmlə olan ailəvi ünsiyyətimiz çox belə dəyərli, əvvəla siz çox gözəl bilirsiniz ki, Bakı cəmaatı Mansurovlar ailəsini necə tanıyırlar.
Bunlar dünya görmüş adamlardılar. Vaxtıyla neft yerlerini satıp iki kardeş Süleyman Mirza Mansur rəhmətli gediblər özlerinin danışdığına görə Fransa'da pulları xərcləyib keyfçil adamlar olublar. Ay sabaha yığaq, ay bürsüyünə yığaq elə olmayıblar özlerini həmişə danışırdılar. Sonra deməli mən estradada işləyəndə 40'dan 41'ə qədər konsertler olurdu. Köyünü oxuyanlar Cahbara qədər, Seyidə qədər rəhmətliyilər konsertlərdə. Mən də təzə çıxmışam səhnəyə. Məni çox konsertlərdə Bəhrəm çalıb məcim. Sonra da ki, gəldi bu opera, ya bizim daxil olmağımız, mənim Əbülfətin qulu rəhmətliyin daxil olmağımız bizi bir qədər də yaxınlaşdırdı. Ondan başqa bizim ailəli dostluğumuz olubdur. Hər İl fevral, bax bu ayın 12-si öz anadan olan gün olurdu. Eləmirdi, çünki 28-i ki onun böyük oğlunun, Eldarın anadan olan günüydü. Ona görə bütün bu birləşdirirdi. Hər il şəkillərimiz də var. Ailə üzvləri ilə bərabər biz onlarda Eldarın anadan olan günündə ya bir münasibət olurdu, onlar bizdə. Olurdu. Elə vaxt olurdu ki, həftədə gündə birimizin evində deyərdim ki, məclis üns düzəlirdi. Burada kimlər iştirak edirdi? Yavər xanım Kələntərli, Zülfü bəy Adgözəlov, sonra xanəmi Əbülfət, sonra Nadir ailəsi ilə bərabər həmişə yığılırdı. Deməli, hər həftə birimizin evində çörəcə xoray hazırlanırdı hər kəsənin öz qabiliyyətinə görə. Sonra da ki, söhbətlər başlanırdı. Keçmiş oxuyanlardan çalınırdı, oxuyurduq özümüzdə. Qəzəliyyət haqqında söhbətlə məclisi üns deyərdim mən ona. Sonra bəzən doktor haqqı vardı, həkim. Sonra Emin Efendiyev, zat, bax, bunlarla, ailəliyle gelirdiler. Mənim rajinimdir, mənim anadan olan günümdə də olublar. Belə, Bəhrəmgil ilə çox yaxın olmuşuq hər il. Bax, bu ayın 28-i yenə Eldarın anadan olan günüdür. Ola bilməz ki, mən bu dəqiqədə o anadan olan günü, o yadigardır. O Mansurovlar ailəsinin sənətini o davam elətdiribdir. Onun böyük haqqı var bizim oxuyanların boynunda, gözəl musiqisi var. Sonra qardaşı da tar çalır, operamızın salistidir. Öbürü qardaşı da bizim televiziyada operator işləyir. Can sağlığı arz edirəm. Qaldı Bəhrəmin sənəti haqqında. O 50 ildən çox opera səhnəmizin Leylilərini, Məcnunlarını çox zəhmət keçdi. Elə bir müğənni yoxdur ki, onun gedib evində dərs almasın, onun bir parça çörəyini yemeyib evinə qayıtsın. İçi mən qarışıq. Mən ailəsinə, balalarına can sağlığı, nəvələrinə can sağlığı arz edirəm. Elə Mansurovlar ailəsinin o ənənəsi ki, olub olardı, əsli Bakılı. Əsli Bakılı. Mən ayırmaq istəmirəm, amma bunlar belə nə tərdim sizə, əsli Bakılı özü görmüş götürmüş. Sakit adamlardılar, fağır idilər. Sənətləri də ki, gözəl sənətkardılar. Ki, ikisi gəlib deyincə sənətə, biri də elə o da hesab olunur o cürə. Allah rəhmət eləsin Bəhrəmə, Münəvvər xanımda ki, inandıram sizə Münəvvər xanım çox xəstələndi də. Bəhrəm yazıq, həm evin kişisi idi, həm arvadı, inandıram belə bütün zəhmət keş atı olubdur. Onu deyə bilərəm. Allah rəhmət eləsin, balalarına can sağlığı arzə eləyirəm. Gözəl günlərimiz olub. Bir gün dedim ona, yeri olmasa da, dedim ona ki, ay Bəhrəm, axı sən lentlərdə sənin seyyahın yoxdur, seyyah da çal. Dedi ki, yox, hələ obruslar hələ bəsdir. Dedim, axı, bunu mən istəyirəm. Dedi ki, ha, bir şey yadıma düşdü. Dedim, nə? Deyir ki, Əhməd xan, Pənnəvanı öz yol həyat yoldaşına
həsr eləyib. Deməli, mən də Seyyahı sənə həsr eləməliyəm. Gözüm üstə nə deyirəm ki, özdə həmən gün bu zafisə gedirdi. Ya led yazısı gedirdi, yazsın o bursun muğamlardan. Dedi, yazıcıyım. Mən dedim də, dedim ki, amma elə çal ki, standart olmasın. Dedi, oldu. Gözüm üstə, gülə-gülə tar əlində mənə əl elədi, getdi. Gələndən sonra dedi ki, Mina, sən deyəni elədim. Dedim nə, deyir, səgah çaldım. Amma fərqi var ha, o bir səgah. Dedim, damadım mənə həsr eləsə, olmalıdır da. Belə zarafatımız oldu onun. Üçü də musiqi təhsili alırlar. Evlər bəstəkardır, tanıyırsınız. Aydındır ikinci oğlumuz. Aydın da xor dirijorudur. Amma ki, xor dirijor olmağına baxmayaraq, müəllim işləyirdi 14 nömrəli musiqi məktəbində. Üçüncü oğlumuz Zaki Elxandır. 25 ildir ki, opera teatrında, atasının yerində, kürsüsündə oturub. Atasının tarihinə. Burada müşayiət edir, muğam operalarında. Mənə elə gəlir ki, hər dəfə Elxan o tarı götürüb muğam operalarında müşayiət eləyəndə elə bilirəm ki, Bəhramın tarı ki səslənir. Güman edirəm ki, Bəhram özü oturub orada çalır. Azərbaycan xalq çalğı alətlərinin ifaçılarını bir neçə qrupa bölmək olar. Bunların içərisində əlbəttə ağsaqqalları, əgər bizim indiki dilimizlə desək klassiklərimiz, orta yaşlılar və gənc nəsil. Bugün söhbət açdığımız şəxs bizim görkəmli tarzənimiz Bəhram Mansurovdur. Bəhram Mansurovdan danışanda tək tarzən kimi mən onu nəzərimdə tutmuram. Çünki o bir şəxsiyyət kimi sanki bütün həyatını, bütün varlığını
bütün biliyini Azərbaycan muğamına, Azərbaycan muğamının inkişafına, onun saflığına vermişdi, həsr etmişdi. Və ömrünün axırına qədər də o bu işə, bu çox böyük məsuliyyətli işə sadiq qalan bir sənətkarlardandır. Bəhram Mansurovu mən Qurban Primov məktəbinə layiq bilirəm. Çünki onun ifaçılıq tərzi həmin məktəbin davamıdır. Yəni, Azərbaycan muğamlarında samballılıq, Azərbaycan muğamlarında olan o, onlara olan münasibət, Azərbaycan muğamlarına olan hürmət və atababalarımızdan qalan bizə qalmış o qiymətli barmaqlar, qiymətli güşələr, bunların hamısını Bəhram Mansurov sanki bir ensiklopedik biliklə daşıyırdı və yandakılara, cavanlara, gənclərə və muğamla maraqlananlara hamısına vermək istəyirdi bunları, çatdırmaq istəyirdi. Və indi üstündən neçə il keçib mən, Bəhram Mansurov bilirsiniz ki, bizim evin ən yaxın adamı olub, atamın ən yaxın dostu olub. Ümumiyyətlə, insan kimi də çox gözəl insanıdır. Və mən indi onların lent yazılarına qulaq asıram. Bir neçə atamla onun plastinkası var, ona qulaq asıram. Və görürəm nə qədər bu insanın ifaçılıq məharəti yüksək səviyyədədir. 90 yaş çox yaş deyil. Amma çox heyif ki, bizim belə böyük ustalarımız həyatdan tez gedirlər. Bəhram Mansurov tez getdi həyatdan. Eyni zamanda da bir böyük təskinliyimiz var ki, onun məktəbi, onun ifaçılıq məktəbi, onun yazıları qorunur, saxlanılır, televiziya ilə, radio ilə tez ses efirə verilir və əlbəttə bizim borcumuzdur bu böyük sənətkarlara hürmət eləmək, onların sənətini qorumaq. Çünki bu sənət tək bizə yox, bizdən sonra gələn neçə-neçə nəsilləri, nə qədər Azərbaycan xalqı var, bütün Azərbaycan xalqının gələcəyinə lazım olan bir qiymətli bir şeydir. Ona görə də Bəhram Mansurov sənətkar kimi mən belə düşünürəm ki, çox böyük sənətkardır və Azərbaycan musiqisində, xalq musiqisində onun rolu çox böyük olmuşdur. Thank you.